Amerika həkimləri koronavirusun hətta reseptor əlamətlərindən də erkən simptomların siyahısını dərc ediblər. Xarici mətbuata istinadən xəbər veririk ki, mütəxəssislərin məlumatına görə əvvəlcə insanda yüngül mədə bağırsaq simptomları üzə çıxır. Bu özünü iştahın itməsində, ürək bulanmasında və mədə pozğunluğunda göstərir. Qeyd edilir ki, COVID-19'un mədə bağırsaq əlamətləri az vaxt, yəni bir sutka davam edə bilər. Amma bu artıq diqqəti öz əhvalına yönətmək üçün kifayətdir. Bir sıra pasiyentlərdə ürək bulanmasının və qusmanın ardınca titrəmə və iybilmə duyğusunun itməsi daha da artır. Artıq bu koronavirusun məlum olan ənənəvi simptomlarıdır.